Salam. Ə, ayın, Noyabr ayının 15-inə aid olan sınaq imtahanının izahına başlayırıq. 76-cı testdən başlayaq. 76-cı də uyğunlaşdırma testidir. Yəni birinci sütunda article partitiv, ikinci sütunda isə article kontraktı, yəni birləşmiş artikllar təqdim olunub. Aşağıdakı variantların içərəsindən partitivə və kontraktə uyğun gələn formaları yazmalı. Yəni bildiyimiz kimi partitiv hissə bildirən kontekkt kontraktiv birləşmiş qidaya aid olan ə, hissələr partifə, un, in, in ya da dan, den hallarını verənlər isə kontraktivə uyğun olacaq. Yəni düzgün cavabımız C bəndidir. A, C, D partitiv göstərilib, dölə, düyü evə düdü de la 2 hissəsində ıı, qa, yerdə qalan b-y variantı isə kontrakta uyğun gəlir. 72-ci testimizdə düzgün variantımız düzgün variantı seç, yəni düzgün seriyanı seç. Aki poziv bu sekis, yum bu sualları kimə verirsiniz? Burada poziv feili sual vermək mənasında olduğuna görə biz əvvəlcə burada düzgün birləşmələ tapılması üçün Azərbaycan dilinə sual verməyi bacarmaq lazımdır. Yəni poziv sual vermək kimə və a, ə, ya, y şəklində a sözünün olduğunu bilərəkdən a və l birləşməsinə fikir verməli, çünki anfan le cəmdədir o, yəni aux yazılan forma ozanfan bu bir tərəfdə ki qonşunun, yəni mənim qonşumun un in, in birləşməsi isə dö sözünün olduğuna görə dö yazmalıyıq və dönü təbii ki burada birləşdirə bilməyəcək çünki vazən qonşu sözünün qabağında artıq determinativ işlədilir və o artikl salır. 78-ci testimizdə kronomlərlə əlaqəli testdir. Və burada qeyd etdiyimiz kimi nöqtədən sonrakı hissənin felinə sual verməliyik və HD feili almaq olduğuna görə bilirik ki kimi nəyə sualına isə k bağlayıcısı cavab verir və deməli nöqtələrin yerinə düzgün cavabım k olacaq. 79-cu testdə yenə düzgün cavabı seç və burda ə məntiqi, yəni ə, tərcüməni bilməklə cavabı tapa bil bilərəm. Il écoute sök ildiz o onlar nə deyirsə nə dediklərini eşidir, dinləyir, qulağa asır. Il veut o istəyir. Nöqtələrimin yerinə düzgün feili seçməliyəm. Tu antandır, hər şeyi eşitmək istəyir. Yəni B bəndində var, görmək, atandır, gözləmək. D bəndində pəxson heç kim, e Ye, bəndində yenə heç nə. Yəni düzgün cavabımız A bəndidir. 80-də Nəyə görə siz e, paltaryuyan maşın almaq istəyirsiniz? Daha doğrusu qablayan maşın almaq istəyirsiniz? E, Burda düzgün cavabımız A bəndidir. Yəni e, başqa variantlarda uğrun gəlmir çünki o daha praktiktir. Yəni daha əlverişlidir kimi cavab götürülə bilər. B bəndində o başqalarına nisbətən daha bahadır, düzgün cavab ola bilməz. C bəndində bu sonuncu modeldir. Yəni cavab kimi ola bilməz. Junan weapon-dan istəmirəm. Junu kom baxıram, komxanpa boşa düşmürəm cavab kimi götürülə bilməz. Yəni düzgün cavabımız A bəndi göstərildiyi kimi. 81-ci testimizdə dialoq düzəltməliyik və burada görürük ki, yəni gündəlik istifadə olunan cümlələrdən ibarət bir dialoqdur. Yəni təbii ki, biz burada salamla başlayacağıq, yəni bonjour sözü ilə başlayacağıq. Bonjour monsieur, salam cənab, 5-ci, yəni salam, bu cavabda da təbii ki salam olacaq. Bonjour madam. 2-ci, deməli, cavab 1 5. Sonra comment allez-vous? 1-ci insan sual verir, necəsiniz? 3. Merci, yəni suala cavab verilməlidir. Çox sağ ol. Je vais bien. Et vous? Mən yaxşıyam, bəssiz. Deməli, sual sonda verildiyinə görə 3-cü hissədə burada cavab olmalıdır. Cavab bölməsi də 4-də göstərilib. Mən də həmçinin J. Vienne yaxşıyam. 82-də yenə uyğunlaşdırma testidir. Yəni Jean Vienne ə cümlesini aşağıdakılardan hansı ilə əvəz eləmək olar? an i əvəzliklərini keçəndə biz demişdik ki, an əvəzliyi zərf əvəzliyi kimi oradan və ya hottan tərcüməsini verir. Burada venir feili gəlmək olduğuna görə burada anın tərcüməsi oradan olacaq və dan den söz önünün də sözünün olduğuna görə deməli qabağımda də, dö, dü, dö, dölə beləşməsi olan hissələrdən seçəcəyik. 2 4 5 Yəni restorandan gəlirəm, oradan gəlirəm, ə, vağzaldan gəlirəm və valideynlərimin ə, evindən gəlirəm kimi ə, cavabları seçməli. 83-də qran sözünün sinonimini seçəcəyik. Bilirik ki, qğan böyük yeke mənası var. Qo burada düzgün cavabımız qo odur. Digər hissələr qrana uyğun gəlmir. 64-də korrekt lojik man korrekt, yəni məntiqi cəhətdən düzgün cavabı seçəcək. Önom şant sülə duş, kişi duş altında ə, oxuyur. Deməli o, cümlələrimizi tamamlamalıyıq. Ə, a bəndi, A önəm peşman, yəni bir mənayəsi var. Edə servis növbətçidir. D bəndində dälidir, E bəndində jurnalistdir. Yəni əlaqəsiz bir cavablar. Düzgün variantımız isə C-dir. Bon humour, yəni ə, xoş əhval-ruhiyyədədir. Yaxşı əhval-ruhiyyədədir. Deməli, burada məntiqi cavabları seçmək lazımdır. Bunun seçilməsi üçün digər cümlələrdə olan sözlərin tərcüməsi vacibdir. 85-ci testimiz ə məsələn yenə də məntiqi cavabla əlaqə gəldi. Demande à l'amployeur la clé de la chambre. İcədən otağın ə, açarını tələb edin, yəni xahiş edin mənasında. Ə, yəni siz işçiyə necə müraciət edib otağın açarını istəyə bilərsiniz? Yəni ə, burada məqsəd müraciət formasını necə yerinə yetirməyimizdir. A bəndində pouvez vous me montrer ma chambre burada deyir ki mənə otağımı göstərə bilərsinizmi B bəndində puis avoir la clé de la chambre svp isilbu ple yani zəhmət olmasa sözünün qısaldılmış formasıdır. Yəni zəhmət olmasa mən otağın açarını ala bilərəmmi bu mənada. C bəndində pouvez vous prendre la clé de la chambre Burada məsələn tələbələrdə daha çox çaşqınlıq olub C bəndinə yönəliblər. Amma burada tərcümə, prendre götürmək də. Siz otağın açarını götürə bilərsinizmi? Amma şərtdə isə tələb olunur ki, siz otağın açarını gözdəçidən xahiş eləyəsiniz. Yəni belə. D bəndində puis entrer daxil ola bilərəmmi? E bəndində isə pouvez me dire la place de ma chambre? Siz mənə otağımın yerini deyə bilərsinizmi? Yəni şərtimizi ödəyən cavabımız burada B bəndində düzgün cavab. Ə to 86-cı sualımız, yəni belə deyək, tekstin oxuyub başa düşmək və tekstin suallarına cavab verməkdir. Burada məsələn, tekstimiz dialoq əsasında qurulmuş bir tekstdir. Ə testi diqqətlə oxumalısınız getdiyini bilib, sonra suallarımıza cavablandırmağa çalışmalı. Nao və Vensan arasında gedən dialoq. E, Tufe quasita prémidi günortadan sonra nə iş görürsəm? Vensan e, cavabı rien de spécial. E, e, yəni xüsusi olaraq heç bir şey. Pourquoi? Yəni necə bəyənməyə, nə üçün soruşursan? Nao, j'ai besoin d'informations sur les rues de Paris. Alors, je vais faire une visite guidée dans Paris. Tu veux venir avec moi ? Nao, sədir ki mən Parisin küçələri haqqında məlumata ehtiyacım var və bir bələdçili vizit, yəni səyahət etmək istəyirəm Parisdə. Sən mənimlə gələ bilərsənmi? və insan isə deyir tünapa bezvandöferlə vizit gedə. Yəni sənin bu bələdçili gəzintiyə ehtiyacın yoxdur. Bunun üçün vikipediya var. Sonra isə mənim yəni gəzməyə istəyim yoxdur. Gəzmək istəmirəm. Paul tampon parə, yəni belə bir vaxtda Ə, ə belə bir havada no dabog ləmeti ümətü anous de bon pour cet après-midi ensuite j'ai besoin de connaître des anecdotes et pour ça rien de plus efficace qu'un guide expérimenté yəni burada yəni əvvəlcə deyir onu deyə bilərəm ki bu gün günortadan sonra üçün ə, meteorologiya yaxşı hava vəd edib yaxşı hava deyib daha sonra isə <coughs> Yəni mənim Parislə bağlı bəzi anekdotlar eşitməyə ehtiyacım var və bunun çünündə yəni bir təcrübəli gida ehtiyacım var. Vincent isə işte, cavabında bu düzdür. Medditut fashion je n'ai pas envie de marcher aujourd'hui. Hər halda yenə də mənim bu gün yəriməyə ismeylim, həvəsim yoxdur. No, keski, bəs, nə kiçik ümvi fərq, bəs nəyə istəyim var bu gün? Və əsasən də deyir ki, mən evdə qalıb, e, yəni evimdə qalmaq istəyirəm. Et anvi de chez moi, chez moi öz evini nəzərdə tutur. Je besoin de calme, sakitliyə ehtiyacım var, başa düşürsəm. Je comprends que je vais être en retard si je continue à te parler. Naüsə deyir ki, mən belə başa düşdüm ki, mən səninlə danışsam vaxt keçirəcəm. Yəni e, vaxtımı boşma keçirib gecikəcəm. Jive, onda <coughs> mən gedirəm. E, salamat qal. Burada suallar belədir ki, bu Apximidi gün ortadan sonra və insan nə iş, nə iş görəcəydi? O da demişdi ki, ə o heç nə xüsusi deyil, rususi olaraq heç bir şeylə məşğul deyil. 87, yəni boşdur. 87 nəyə görə Parisdə Nao gəzmək istəyirdi? Cavabım belə idi ki, çünki onun Parisin küçələri haqqında informasiyaya ehtiyacı var idi. C bəndində 88-ci sualda isə nəyə görə Ha, deməli, bu bələdçili gəzinti haqqında Vensanın düşüncəsi nədir? A bəndidir düzgün cavabımız. O düşünür ki, yəni Now 2 periyoddan istifadə edə bilər. 89-da bu gün Vensan nə iş görmək istəyir? C bəndidir düzgün cavabımızdır. O ə, evində qalmaq istəyir. Ilajustan video isteşelvi. 90-cı sualda isə düzgün səhv cavabı seçməli idik. Səhv cavabımız isə E bəndindədir. Vənsanın Parisi gəzməyə həvəsi var. Əslində isə həvəsi yox idi, çünki o Navo ilə getmədi. Yəni ekut hissə <coughs> artıq yəni dinləməni burada mümkün deyil göstərmək. Keçirik açıq suallarımıza. 96-cı sualda Assosi Yəni birləşdirmədir. Le chauffeur de taxi les conduit. Ə, taksi şoförü onları aparır. Yəni kima apara bilər? Aşağıdakıların içərindən seçirik. Client, client A bəndidir, passager, passajyer. Yəni sərnişinlər. Deməli, 1-ci cavabı A və E bəndidir. 2-nin cavabı Le médecin les suit. Həkim onları ə e, müalicə edir kimi müalicə eləyir. C bəndi demalat xəstələrdir, de bəndli pasyent e, yani pasiyentlər. 3-cü e, cavabı isə le journaliste anekt, jurnalist ondan yazır məqalə, yani article bölməsi olacaq. 98 97-ci sualda Damonsaq amen. İlya, mənim <coughs> ə suqkamda, yəni əl çantamda var. Nə ola bilər? Yəni burada variantların içərisindən tərcümə, bir də ə, tərcüməyə uyğun məntiqi cavablar. Yəni el elə eləməliyik ki, suqkanın, çantanın içərisinə sığan bir əşyalar. Təbii ki, bir ola bilməz, çünki maşından söhbət gedir. 2. Qatar bileti ola bilər. 3. Delunet eynək ola bilər. Portmoni isə, ə, yəni cüzdan. Ə, pul saxlan pul gabı belədir 4-cü. 5-də isə kanopə divan ola bilməz. Deməli düzgün cavabımız 2, 3 və 4-cü cavablardır. 98-ci sualda bu ə, pronom bölməsindən, pronom endefini, yəni qeyri-müəyyən əvəzliklər bölməsinə aid bir testdir. Nöqtədən sonra də söz önünün gəlməsi və ondan sonra cəm ismin işlədilməsinə aid mövzunu mən sizə izah etmişdim və burada cümlənin təsdiq və ya inkarda olmasına fikir verməliyik. Cümləm təsdiqdə olduğuna görə birinci ə, cavabım ə, ola bilməz. Chachen hər kəs, Chachen du vu sizin sizin hər sizin hər biriniz kimi tərcümə oluna bilər. L'un və l'un hər ikisi ə, özündən sonra de sözünü tələb eləyib. Cəm şəxs əvəzliyinə və yaxud cəm ilə bağlı ismə birləşir. Lündövü olsa sizin hər sizdən biri, lündövü olsa qadın cinsində sizdən biri maraqlı bir hekayə danışmalıdır. Yəni cavabımız 2, 4 və 5. 99-da düzgün cavabı. OS qutu var, suala düzgün cavab tapmalıyıq. OS qutu var, ay sən harda işləyəcəksən? Yəni burada bir düzgün cavab ola bilməz. Çünki BNT tezliklə deməkdir. Bu zamanla bağlı sualın cavabı ola bilər. Yəni nə vaxt işləyəcəksən olsaydı BNT ola bilərdi. Və tüy ilə verilən sualın cavabı il ilə ola bilməz. Yəni tünün cavabı jo ilə verilə bilər, yoxdursa qısa cavablardan götürmək olar. Shelbron, yəni LeBron gildə Yəni burada ə, konkret evi və ya hətta ola bilər ki, ofisi nəzərdə tutula bilsin. Anıq Avropada, Jönəsepa bilmirəm. Yəni bu da ə, harda işləyəcəyimi bilmirəm cavab kimi götürülə bilər. Nəhayət 100-cü sual. Düzgün cavabı cümlə qur. Ə, cümlə qur. Burada fikir verlik ki, il sözü var. Devenir sonuncu. L'année deviner keçən il deməkdir. Və fransızların qaydasına görə, cümləmdə əgər zaman zərfindən istifadə olunubsa, zaman zərfi ya cümləmin əvvəlində ya da sonunda ola bilər və daha çox da cümləmin əvvəlindən işlənilib cümləmi başlaya bilərəm. Yəni cavab 1.4 l'année deviner. Daha sonra cümləmin mübtədasını tapmalıyam və burada iki mübtəda ola bilər. Masoğ və nu. Nunun mübtəda olmasından ə, ə məsə, nu mübtəda rolunda çıxış eləyə bilməz. Çünki burada cümlənin feili nunun mübtəda olması üçün feilin sonluğu on, en, on sonluğundan bitməlidir. Amma görürəm ki, feilim a, yəni avvar feili 3-cü şəxsdə tə, təkdədir. Deməli, ikinci masso cümləmin mübtədası olacaq. 5 və 7 hər ikisi feildir. E, yəni a var burada köməkçi feil, nti isə partisipase pase kompozisi zamanında göstərilir. E, və mübtəda və burada nu mübtəda rolunda çıxış eləyə bilmədiyinə görə deməli burada bu vasitəli vasitəsiz tamamlı kimi işlənən əvəzlikdir və artıq qaydamıza görə ə, bu əvəzliklərin yeri mübtəda ilə xəbərin arasıdır. Deməli masoğ mübtəda, sonra daha sonra nu, daha sonra feilimizi qoyub ăn vitte o revyon yəni, diyen revyonda yemək, yəni bayram yeməyinə ə, dəvət etmişdi cümləm belə oldu. Keçən il, sonuncu il bacım bizi bayram yeməyinə dəvət etmişdi. Yəni keçmiş zamanda